sen de burada işe başlamıştın. Hehe. 9 ay işlerdim oğlum. Köməkçi buxaltıyım. Parayı da oraya vurur. Bu da aşağıdır. He. Zahir müəllim yaxşı adam deyir. Çox ha, çox gözəl adam. Yox, oğlum. Rəhmətə gedir. Allah rəhmət eləsin. O xar çəkməsi gələndə çıxartdılar axı, gətirdilər bir traktoristi qoydular. Sırazı ərzə yazdım çıxdım. Traktorist danışığını da bilmirdi. Yoxdur ya, körpü dağılır. Hə. Hə, bak 9 ay işləmişəm burada, 92-ci ildə. Bu evlər hansı evlərdir? Boyaqlı buradır. Qoz ağaçlar, bax o təzə pöhrədir hamısı. Sonradan pöhrəliyəndir qoz ağaçlar. Hamısını qırıbdılar. Görən 10 millinin içindəki olur, biz qoyduğumuz güzgüdür yoxsa? Yox, biz güzgü var ya, bir tele güzgüdür, bak bu telefon güzgüdür, nə yazdır? Bunu, ben bunu... Bunu deyərsən, onlar qoymuşdur, tansı bizim tere çevirdiler, değil mi? Yoxsa bizimkiler mi qoyub, bilmirəm ben, dəqiq məlumatım yoxdur.
Bu milli abes televizyon dedi. Ay yukarıdan bir yukarı dedi. Deməli gör, Təkdəcək xan kəndinə gör nə qədər su çəkilmişlər. Bunların... Birin buradan, birin dərdən. Ay, dərdə. Xan gör, buranı yerləmişmişlər də. Hə. Çəkilmədən vermə fikirləri yoxmuş xan. Turbaya, bax o turbeylə... Korenler su aparmak istiyormuş Xan kendine. Aparırmışlar mı ya? Bak turbanın diametri haradasa 5 metre var. Yok, yok çoktu. Yəqin fəhlələrin yaşayış yeri. Ya su elektrik stansiyası. Biz bax ora deyəcəyik olur. Böyle piyada gideceğiz. Evet. Bir kilometre piyada. Ne zaman ya? Canım şu an. Bir gitmeyeceğim. Ben 700 metre gidiyorum. Evet. Nereye hele gittiği? Bu gitmeyeceğim. Mənim. Lan, işin olmayacaq, sən
sen mi? Sen ne diyor? Sen gelende var değil mi o laf buraya? Çeçen. Çeçen bura gelmedi biz. Oğlum buradan Çeçen diyor işte. Biz Çeçen ben abi. Bu da sallıyor maşın bu kurban maşın. He. Her gün. Tere yok mu yukarılarda? Yok, bile buraydı pis yer. Ben buraya gelirsem gelecektim. Güzel, nazik tere olmasın böyle. Bunu Nivalan göç tozuldu değil. He he. Göç yeri de. Yukarı turşu yap ya da, ha, boyaklının turşusuna ya da gideceğiz.